بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وحده والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين. Bu Quba məscidi niyə görə adlanıbdı? Ona görə ki, bura özü kənd olubdu və bu kəndin adı Quba olubdu. Və Allah Rasulü sallallahu aleyhi və səlləm Əbu Bəkr radiyallahu ilə hicrət edəndə ilk olaraq yəni bura daxil olur. Və burada da ki, Allah Rasulü sallallahu aleyhi və səlləm öz əli ilə tikdiyi məscidlərdən biri budur. Və İslam tarixində ən birinci tikilən məsciddir. Sözsüz ki, dəyişilibdir. Çox dəyişilibdir. Əlbəttə ki, bir neçə dəfə. Hətta deyərdim ki, bir 5 il bundan qabaq hətta belə dəyişilibdir. Və təzədən yenə də dəyişilmək yəni ehtimalı var. Bu da ki, bəli. Əsasını qoyubdu da elə. Bəli, əsasını Peyğəmbər sallallahu əleyhi və səlləm qoyubdu. Dalını, ardını isə sahabələr bitiribdi. Bu da ki, bilmək, məlumat üçün bilmək istəsiniz, yəni Yaqut, yəni Əl-Həməvi gətirir Mucam kitabında, lüğət kitabında gətirir ki, Quba yəni əslində o nə olub? Burada quyu olubdu. Quyun adı Quba olubdu və o adla da ki, o kəndi daşıyıbdı. Və məcid də ki, ona görə qoyulub da adı, Quba, Quba məcidi. Və Allah Rasulü isə sallallahu aleyhi və səlləm burada yəni qılmağın, sözsüz ki, insan ola bilsin ki, elə belə gəlsin, iki rükət namaz qılmağa. O savaba nail olmayacaqdı o. Amma nədir? Şərt var. Şərt nədir? Allah Rasulü sallallahu aleyhi və səlləm kimdir evində, yəni dəstəmaz alarsa və bura gələrsə, iki rükət namaz qılarsa, ona ümrə savabı yazılar. İnsan elə bilə yol getir, deyirdi dəstəmazlıdır, elə belə girdi ki, rükət namaz qılır. Düzdür, ona əlhəmdülillah savab var, amma o savab ki, Allah Rasulü sallallahu aleyhi və səlləm savabı qazanmır. Şərt nədir? Evdən deməli, biz indi buralı deyirik, bizim evimiz aradı, qaldığımız yer, otel. Düzdür mü? Oradan nə eləməliyik? Təmiz, yəni dəstəmazlı şəkildə dəstəmaz alırıq, gəlir Allahın izniyə və ki, rükət namaz qılırsan, artıq o savaba inşallah nail olsun. Sonra isə Buxarədə gələn hədisdə Allah Rasulü sallallahu aleyhi ve sellem hər 6-cı günü gələrdi bura. Hər 6-cı gün gələrdi və bu vaxtlar təxmini və yaxud bundan sonra biraz, yəni ki, gəlib və burada 2 rükət namaz qılardı. Və həmçində ki, buna dəlil olaraq Quran-ı Kərimdə də var. Tövbə surəsinin 108-ci ayəsində. Yəni, bu məscid o məsciddir ki, təqva üzərində qurulubdur. Təqva. Bəli, usti isə Allah subhanahu taala deyir ki, "Ləməskidun usti isə alə-təqva." Yəni əvvəl günündən o birbaşa təqva üzərində qurulub. Təqva nə deməkdir? Sırf yəni ki, Allahın razılığını qazanmaq üçün. Başqa bir niyyət olmayıb. Və bu da ki, sözü ki, Allah Rasulü sallallahu əleyhi və səlləm qoyub da bunun binasını və necə olmalıdır? Əlbəttə ki, elə olacaqdır. Belə çox yormayım sizi. Allahınız indi nə edirik inşallah, giririk, daxil oluruq. İki rükət yəni o niyyətdən qılırıq, amma sonra bizə kimsə istəsə artıq qılmaq namaz qıla bilər. Əsas olur ki, niyyətimiz odur ki, yəni nə niyyətdən çıxdıq evdən? Ki, ümrə savabını götürmək üçün, onu kamilləşdirmək Allahın izni ilə. Və burada yəni xüsusi bir dua, xüsusi bir zikir yox, sadəcə məsciddə daxil olaraq, məsciddə hər məscid kimi məsciddə daxil olan zikir eləmək. Və sağ ayaqdan daxil olmaq, çıxanda isə sol ayaqdan çıxmaq. Bu bütün məscidlərə aiddir. Allahın izni ilə. Allah müvəffəq eləsin. Buradan sonra da inşallah elə burada görüşəyin və sonra gedəcəyik inşallah Uhud dağına. Və Uhud dağının barəsində də məlumat inşallah biraz geniş olacaq. İndi prosedirəm ki, cəmaat çox yormayaq. Gedək namazımızı əsas qılaq, sonra çıxaq. Subhanakallahumma bihamdik, əşhədu an la ilaha illa əntə, əstəğfiruka və etubu ilayk.